Salam əziz dostlar, qardaşlar, hamınızı bir daha salamlayıram. Hörmətli izləyicilər, birinci çəkilişimizdən sonra çox saylı zəhlər gəlir. Gələn zəhlər yardım edən qardaşlarımızdır, daimi izləyicilərimizdir. Zəhlər Kəhli xalanın evinə bağlı edilir. Yəni, gələn zəhlərdə, qardaşlar, insanlar bildirirlər ki, Kəhli xalanın evini 3 otaq edin. Çünki bildirirlər ki, 2 oğlu var, sabah evləndirib, gəlin gətirəcək. Mən də bunların hamısını başa düşürəm. Evin böyük olması çox gözəldir, amma bunu bilirsiniz, vəsait, maddi yükü çox ağırdır. Yəni ki, normal evlər layihəmizdə tikilir. Yəni normal evlər, misal götürmək olar, Elnarənin evini, Günel balanın evini oradan götürürük. Namə qardaşın evini və s. Yəni tikilən evlərin bir neçəsi istisna olmaqla yerdə qalan hər biri normal evlərdir. İndi mən Şəhid Toğrul qardaşımızın ailəsinə tikilən evi nəzərdə tutmuram. Mən misal Qazi Natiqin evini misal tutmuram və yaxud Səbuhun evini nəzərdə tutmuram. Bunlar əlavə olunub, yəni misal üçün Səbuhun evinə əlavə tikili artılıb, ev biraz normadan, yəni sosial yönümlü evdən bir balaca həcm tərəfdən biraz böyükdür. Amma həqiqətən də normal evlər, yəni sosial yönümlü evlərin biz sıfırdan tikəndə bunu Namənin evində, bunu misal elə Şəhliyarın evində də, Şəhliyarın da evi biraz qısaltmaq olardı. Amma normal evləri mən misal götürürəm, elə Namənin evi ən uyğun, həqiqətən ən uyğun, xərç baxımından da qənaət otaq sayının artımı olmaq barədə də çox qənaət. Yəni, bizim bilirsiniz, ən axırıncı sıfırdan tikdiyimiz ev, yəni sıfırdan o deməkdir ki, təməlini özümüz qazıb tikdiyimiz evlər axırıncı namənin ev olur. Bu da çox gözəl bir üslubdadır. Yəni ki, normal bir ailə üçün çox əlverişli evdir. Yəni ki, bir evdə iki yataq otağının, bir qonaq otağının, mətbəğin və hamam ahiyolunun olması çox gözəldir. Bu da əziz dostlarımız, bax gördüyünüz kimi qarşımda proyekt var, yəni ki, evin belə deyək ki, çertiyocu. Yəni bu çertiyoc çox gözəl bir çertiyocdur, sosial yönümlü bir ev üçün. İndi mənə Ağdamlı qardaşlarımız zəng edirlər ki, çalış normal olsun. Ən azından iki yatağı, bir mətbəği, bir zalı və hamam ayaqqabısı içində olsun. Mən də buna amil deyirəm, amma əzizlərim dəstəyinizin olmasını gözləyirəm. Mən fikirləşirdim ki, sabah və yaxud bir sü gün bünövrə qazılsın, tökülsün. Yəni, mən nəzərimdə tutduğum iki otaqdan, bir mətbəxtdən ibarət. Yəni, hamam ayaq yolu nəzərdə tutmamışam. Çünki mən hesabladığım məbləğ təxminən mənim cızdığım çertiyoc, yəni bu qarşımdakı çertiyocdan getmir söhbət, bunu indi cızmışam. Bundan başqa çertiyoc cızmışdım. Bu çertiyoca üstündə tikiləcək ev, yəni maksimum 20 min manat. Yəni 20 min manat o halda evin içərisinin mətbəx meybelindən tutmuş, mətbəx meybelindən tutmuş, deməli, aboyuna qədərdir. Yəni 20 minə hamam ayaqolu salınmır və əlavə zal salınmır. Yəni üçüncü otaq salınmır. Yəni mənim nəzərdə tutduğum çertiyocda, yəni 20 min manatın çertiyocunda 2 dənə otaqdır. 2 dənə 4-ün 4-ə otaq, 1 dənə 3-ün 3-ə mətbəx.
Bunu 20 min manatla tam başa gətirib çatdırmaq olur. Yəni tam şəraitdə isti soyuq suyu və evin aboyunə qədər. Amma bir halda ki, təklif çoxdur normal bir şəkildə evin tikintisinə. Mən də öz fikrimi yürüdürəm, yəni bildirirəm daha doğrusu ki, əgər bir halda ki, çox saylı insanlar, çox saylı tamaşaçılar daha normal, yəni sosial yönümlü ev, həm də otaq sayının daha çox olmasını tələbat bunu deyirsə, onda gəlin əzizlərim, biraz tələsməyin, bünövrənin qazmağına tələsməyin. Çünki bilmək olmaz, böyük yardımlar da gələ bilər, lah böyük, gözləmədiyimizdən də artıq yardımlar gələ bilər, artıq biz əgər yüngül həcimli evin təməlini qazmış olsaq, biz bunu artıq edə bilməyəcəyik. Odur ki, gəlin 10 gün gözləyəyin, 10 gün ərzində, çünki Ordubadda dadaşında yardımı gözlənilir o ev üçün, yəni ən azından 2 maşın, yəni evin bütün daşının alınması. Üstə gələk, Ağdamlı qardaşlarımız, birisi Kəhli bacı da Ağdam sakinidir, Ağdamlı qardaşlar da bildirir ki, böyük dəstək olacaq. Yəni təxminən 5-6, bax belə, yəni danışdan belə başa düşdüm. Onda gəlin əzizlərim, təməli qazmağa tələsməyin, 10 gün gözləyəyin. Əgər 10 gün ərzində əlimizdə 10 min manata yaxın ümumilikdə ehtiyat pulumuz olmuş olarsa, bax bu gördüyünüz vərəqin üzərində cızılmış çertiyoju tikərik. Yəni bu çertiyoj eynən namənin evidir. Eynən namənin evi. Yəni ki, gördüyünüz kimi 2 dənə yataq otaqdır, 4-ün 4-də. Alo. Alo. Bəli, bəli, qardaş. Salam, qardaş. Dünən 3.5 göndərən olanı 7 nəfərin adına. Buyur, qardaş, buyur. Üzrü bilin, zəh gəlmişdi. Ona görə bir anlıq diyandıq. Deməli, əzlərim, bu gördüyünüz çertiyoş 2 dənə yataq otaqdır, 4-ün 4-də. Başda gördüyünüz kimi hamam ayaq yoludur. 1.60-ın 2-yə. Yəni tərtəmiz 1.60-ın 2-yə. Sağda 5-in 4-də. Yəni mən söhbət otaqların içinin təmiz ölçüsündən söhbət edirəm. 5-in 4-də zal, 3-in 4-də mətbəx. Yəni ki, gördüyünüz kimi bura koridordur. Görürsünüz? Koridor. Sağa mətbəxə giriş, sola yataq otağı, irəli gedib sola digər yataq otağı, qarşıda hamam ayaq yolu və yenə sağa qonaq otağı. Deməli, bu da 8-in 40-a evin, deməli, bir tərəfi, 10-un 40-a isə bir tərəfidir. Bax, bu çəkiyə üzərində Kəhli xala üçün ev tikəsi olsa, bizə artıq əzlərim. Çünki burada görürsünüz, hamamdır. Yəni, hamam da bilirsiniz, əvvəldən axıra kifayət qədər pul aparır. Baxmayaraq ki, həcmi kiçikdir. Yəni, normal bir yataq otağından az yox, nəinki az, ondan daha çox pul aparır. Çünki bu otaqda, yəni hamamda burada həmi kafel metlakdan istifadə olunur, həm də hamamın özünün aksesuarları. Yəni buna daxildir pitiminutkası, motor və s. Yəni hamam sıfırdan bir evdə hamamın təşkil olunması normal şəkildə, özünüz də bilirsiniz, layihəmizdə tikilən evlərin 90%-ında, yəni normal, hətta deyərdim ki, çox gözəl şəkildə hamamlar ayaq yolu bir yerdə tikilir. Ən azından 3.000-3.500 manat pul tutur. İndi biz bunu bu vəziyyətdə etmiş olsaq, yəni söhbət bunun bu gözəlliyə gətirib çatdırılması, yəni yenə deyirəm, namə qardaşın evini bir anlıq gözünüzün önünə gətirin, birisiz namənin evinin hər bir şəraiti, içinin mətbəx meybəli, hamamın hər bir işi, otaqlar hər biri
Yani A boyundan tutmuş. Bak bu çetiyoz üzerinde işlesek sıfırdan, temelden o vəziyyətine 40 min manat bize pul lazım olacak. Bu 40 mini misal için azalda da bilirik. Burada yegane bizim qənaət edeceğimiz vəsait A boydadır. Misal için A boy bir eve, bak bu eve təxminən 700 manat 750 manat aboy alınır. Bunu biz emulsiya çevresi olsak, haradasa 200-150 manat emulsiya eləyir. Yani bu da təxminən 600 manat. 40 minin içerisinde 600 manat qənaət etmiş olarıq. Yenə də 40 minə yaxınlaşan bir məbləğ burada göstərilir. Bunu bəri başdan o yüzden dedim, tələsməyin. Çünkü yenə deyirəm, bilmeyerek gedərik sabah bünövrəni qazıb 500 min manat xərc çəkərik bünövrəyə. Sabah büyük bir dəstək yardım gələr, artıq biz məcburuq ya əlavə bünövrə qazaq ya da ki həmən bünövrənin üzərində fikrimizi həyata keçirdək. Sizlər də öz fikrinizi kommentlərdə yazın və kim o ailə üçün yardım edəcəksə bizə bildirin, istər rəy bölümündə, istər WhatsApp'da. Çünki bu 10 gün ərzində, dediyim kimi, əlimizə 10 min manat gələnə qədər biz gözləyək. Görək ki, reaksiya nədir? Yəni ki, böyük bir dəstəyimiz olmasa, biz bunu, bax bu çetiyozu başa vurmaqda əziyyət çəkəcək. Demirəm, başa vura bilmərik, amma biraz əziyyətimiz olar. Odur ki, gəlin fikirlərimizi bildirəyin, inşallah ki bismillah deyib uca Allah'ın adıyla bax bu evimizə də başlayalım. Bax məndən bunu sizə çatdırmaq.